Maşallah, maşallah, maşallah. Maşallah. Beh, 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 beh. Yukarı çıxır. Allah bərəkət versin inşallah. Ya Allah. Beh, beh, beh. Çox gözəl. Bu da kişmişidir. Kişmişi, maşallah. Bu da şeydir. Ya Allah. Bismillah. Allah bərəkət versin inşallah. Amin. Allah kəndimizə qüvvət versin inşallah. Bəli, adamlar düşməsin. Ya Allah. Allah intiqam qardaşım Eysanın qəbul eləsin inşallah. Çox gözəl. Maşallah. Maşallah. Su kimi ömrünüz uzun olsun inşallah. Maşallah. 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 Çox gözəl. İnşallah da qoyacaq da. Ben maşallah kalmıştım. Sıra açık ya Allah. Ya Allah bismillah. Peygamber Ali peygambere salam abi. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Evvela biz bugün buraya yığışmakta məqsədimiz hem de burada ruhani kardeşlerimiz eləşib hazırlarımız ve belediyemiz, kəsövətimiz, qazılarımız, şəhid aləmləri. Bu da bir xeyir dua üçün. Bayaq ki, mən dedim, bir neçə yerdə Allah insanların duasını qəbul edir. Ölkə cəmatında bu işdə xeyir duanın qəbul olması üçün bura bizi toplayıblar. Əsasən də bu kətdə görülən bu iş üçün ki, kəndi su problemi. Su olan yerdə, su olmayan yerdə heyvan heyvanlığı ilə qalmır qaçır. Bunun üçün də bu kəndin ən çətin işlərindən biri suydu. O da Allah'a şükür bu kəndin cavanlarının qüdrəti nəticəsində bugün 80 metrodan su çıxıbdır. Biz də gəlmişik dua edirik ki, Allah bu suyu daim eləsin. Bərəkətli eləsin inşallah. Düşərli olsun inşallah. Bu işlərdə əli olanların, kömək edənlərin, hər kəsin nə qədər xidməti var, Allah xətadan bəladır. Amin inşallah. Allah bütün şahitlərimizə rəhmət eləsin. Başımız üstə yerləri vardır. Onların da dualarını eşidək. Onlar da görsünlər ki, bəli, biz bunları tək qoymuruq. Əzizlərin itiriblər hər zaman arxasındayıq. Allah bunların da özlərini, balalarını xətadan bəladır. Hepsi eləsin, qalanlarına can sağlığı versin. Həsən əminin də, Səmin Rıza qardaşımın da Allah cavan balasına rəhmət eləsin inşallah. İndi bu qardaşlarımız da şəhid atıladı. Bir dua eləsin biz amin ya. Amin inşallah. İnşallah xeyirli olsun. Amin inşallah. İnşallah. Şəhidlərin məqamı biz verən var. Şəhidlərin məqamı Allahın yanında. Bunları bizə çox verən var. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazi qardaşımızın da bir duasını alaq inşallah. Allah onun Rövşən qardaşımız maşallah. Rövşən qardaşımız olsun inşallah. Amin inşallah. Allah sizin de canınızı sağ eləsin. Gəlmiş sizə xeyir dua edirsiniz. Allah köməkiniz olsun. İnşallah hər bir kəndimizdə olan vətəndaşa bir su bu bulaqdan gedər inşallah. Amin inşallah. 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 Məxsus Hazayla qulunda böyük sözlər olar da. Onun qəbanında İnşallah. Bunun çox güman şeiri də olar da inşallah. Ya Allah. Bağışlayan, meyvan olan Allahın adı ilə. Allah Teala'nın ve cavanlarımızın köməkliyiyle bu su da ki çıxdı 80 metrodan. Necə Hacı Yusuf'un dediği kimi bərəkətli olsun. Saf su çıxıb inşallah Rəhman kəndimizə də getsin inşallah. Ondan istifadə eləsinlər. Allah belə əyləşənlərində hamısının canını sağ eləsin. Bu sponsorlar ki burada köməkliyə eləyiblər, xəş qoyublar bu su çıxıb. Onların da ruzuların, bərəkətlərin daha da artıq eləsin, canlarını sağ eləsin, ömürlərini uzun eləsin. Kəndimizə bu illərisi, bu dəstə fondu ki, yarandı, çox böyük işlər gördü. Maşallah. Bizim əyəməsən getsəz, o Baba Yaqub pirinə baxsaz da tanımazsız, elə bir gözəl hala salınıbdır. Onun da açılışı olacaq inşallah. İnşallah. Kələrə günündə, 8-cündə özü də gələcək. Hala hazır qabristanlığı deyəmir səni. Hə, deyirəm, hə, deyirəm. Qabristanlığın özündə də baxsan, heç kinə məsələn tanımaq olmur, o cürə gözəl. Orada reşotkalar, mərmərdən döşənilər, hər şey yer və yerindədir, yaşıllıq. Və aşağıda nə qədər artıbdır, xahiş eləyiblər. Adi adamların yeri idi, Allah onlara da can sağlığı versin, ömür versin, yerlərindən veriblər. Böyük duvar çəkilib, torpaq dökülüb, nə qədər də artım orada olubdur.
Ne kadar xeyriyyatçılarınız var, Allah Teala onları iki tere eləməsin. Birləşsinlər. Amin inşallah. Kəndimizə daha da gözəlliklər yaxşılaşsınlar inşallah rəhman. Allah hamımızdan razı olsun. Onların da ruzu bərəkətlərini artıq edək. Buyur. O sudan nə qədər biz dəstəmaz alacağıq, qusur edəcəyik, namaz qılacağıq, ölümüzü yazıq, dirizimizi yazıq. Hər o damlasında bu uşaqları yaddan çıxmayacaq. Bəli, bəli. Heç vaxt. Necə torbalarımızda gezəndə hər addımında şəhidləri yaddan çıxartmayacaq. Bu suda da gələb, bu zəhmətkeş qardaşlarımızı yaddan çıxartmayacaq. Baba Yaqub Pirinçəndə bu kənddə bir neçə adamların etirazı oldu. Yəni kəndə vacib su idi, bu dəydi. Mən orada çıxış elədim, yəqin mənim orada lentəm qalır, Əli müəllimə. Allah Əli müəllimin ömrünü uzun eləsin. Amin inşallah. Burada böyük bir sərxeyinlik eləyir, başçılıq eləyir. Bu işi təşkilatçıq eləməyin özü də çətindir. Bəli, bəli. Bəli. Orada mən dedim ki, Əli müəllim, xahiş edirəm. Çabanlara deyin, bu kəndin istəklərindən biri bu sudur, suyu həll eləsinlər. Mənə zəng elədi dedi, Yusuf, sənə bu sözünü çatdırdım, bu suda Allah qoysa bir aya həll olacaq. Dünəndə mənə dedi ki, artı sən yəni eləmişsin, suda çıxdı. Xahiş edirəm, get bir ora, orada bir sözləri onu deyinə, Əli müəllim, Allah ömrü uzun eləsin. Amin inşallah. Sənin ətrafında birləşənləri bir-birdən ayırmasın. Amin. Birlik olan yerdə gör nə olubdur. Qarabağımızın alınmasında da birliyimizin, 90-cı ildə birlik yox idi. Bölünmüşdük 50 yerə silah da yox idi. Onun üçün düşmən nə eləmişdi? Bizim üstümüzə gəlmişdi və lotuluq edirdi, dilini uzadırdı, bayrağını vurmuşdu, mənəm deydi, Xəzər dənizindən o dənizə belə ad çəkirdi. Amma birliyimizi görəndən sonra bugün nə edilər? Getdilər, laf, dala, min ildən sonra onlar dirilməzlər. Onların özlərinin bir sözü var, hər 100 ildə bizi tüşlə gələk qıraq. Bir məsələ bilirəm. Onlar Türkün daim nökəri olublar. Yenə olacaqlar. Bu birlik. Allah bu kəndin birliyinə anılmasın. Dövlətimizi Allah bayrağımızda eləsin. Amin inşallah. Bütün torpaqlarımızda Azərbaycanın bayrağı dalğalansın inşallah. İstəməyən, Azərbaycan istəməyən Allah zəri ilə eləsin. Amin inşallah. Kim olur? Daxil olsun ya kənardan olsun. Allah hamımıza dayan sağlığı versin inşallah. Sağ olun, var olun. Amin inşallah. Allah kəndimizin icra nümayəndəsini Zülfü müəllimi də salamət eləsin inşallah. Amin. Həqiqətən də bu kəndimizə gələnlər kənddə çoxlu gözəl işlər görülür maşallah. Allah bunu ölənlərinə rəhmət eləsin inşallah. Kəndimizin təmizliyi nədir sən? Bəli, bəli. Çox gözəl insandır maşallah. Allah ömrünə bərəkət versin inşallah. Allah rəhmət. Allah qəbul eləsin. Sağ olun, sağ olun. Bunlar ki, ətraflı oluyor, üstdə bir oluyor. Halisə var. Görsən mədə?